mübarək nəzərdən. Çox sağ olun, təşəkkür edirəm. Təbrik edirəm məndə. Space kanal adından, qonağın heyəti adından ki, fəxrə adı layiq görürdüm. Uğurlu olsun xalq artisti adası. Sağ ol, sən başlı. Bəli. Çox sağ olun, Təhrif xanım. Var olasınız, minnətdaram. Hər zaman kimi baxımlı verilişiniz yenə də baxımlıdır. Hər zaman uğurlarınız bol olsun. Roza xanıma da təşəkkürümü bildirəm ki, bizi bu gözəl qonaqlıqda çağırıb bizləri bu gözəl dəyərli sənətçilərimizlə bir yerdə. Mən hər birinə ayrı aralıqda böyük hörmətim var sənətlərinə, özlərinə. Təşəkkür edirəm və... Nə qədər dostluq? Müddət nə qədərdir dostluq elədiyiz? Məsələn, çox müğənilərin dostluğundan xəbərim var, amma sizin dostluğunuzdan xəbərim yoxdur. Çox belə gözəl insandır. Yol yoldaşlığı. O bir-birinə deyir ki, qardaşı necə adamdır, deyir ki, yol yoldaşı olmamış. Amma həqiqətən Roza xanımın yol yoldaşlığına söz ola bilməz. Kim yol yoldaşlığı o eləyibsə, bilir necə deyir. Sözü yanmak için bir rende yok.
çardalı üstə, bülbül sabalı üstə.